Sumqayıtın ölkə həyatında özünə məxsus yer tutması, təkcə onun yaranma tarixi, respublika iqtisadiyyatında mühüm rolu ilə kifayətlənmir. Bu şəhəri fərqləndirən əsas cəhətlərdən biri və bəlkə də başlıcası burada formalaşan təkrarsız mühitdir. Sumqayıtın ən qədim tarixi abidələri ilə məşhur olan Corat qəsəbəsi şəhərimizin tarixinin bir parçasıdır. Coratın dəqiq tarixini, yaşını bilən yoxdur, lakin deyilənə görə 2000 yaşı var. Qəsəbənin tarixi eramızdan əvvəl 3-4-cü minilliklərə gedib çıxır. Xəzər dənizinin Abşeron sahillərindən Dərbəndə qədər bir ərazini əhatə edən Corat vilayətinin eyni adlı paytaxtı Corat tarixin qədim qatlarında böyük liman və ticarət şəhəri kimi yer tutub. Hətta Alman katolikosunun iqamətgahı da bu şəhərdə yerləşirmiş. Ən mühümü isə qəsəbə məzarlarındakı birlər, sandıq qəbirlər bu məkanın qədim yaşayış məskəni olduğunu təsdiq edir. Coratda Cümə, Gülxatın, Hacı Kiçikbəy, Hacı Hümbət məscidləri, pir və ocaqlar, qalalar, 14-cü əsrə aid hamam, ehsanlıq su quyuları və s. çoxlu qədim abidələr var. Burada qədimdə 4 məscid inşa edilmişdir ki, bunlardan hal-hazırki dövrümüzdə ikisi qalır, digər ikisi isə Sovet hakimiyyətinin ilk illərində dağılıb. Coratda tarixən bir neçə qəbristanlıq olub, onların sonuncusu kəndin qutaracağında yerləşir. Həmin qəbristanlıqlardakı sərdabələr, yazılı daş kitabələr, qəbristü yazılar uzaq keçmişdən xəbər verir. Coratda abidə kimi iki hamam var. Biri köhnə hamam, digər isə təzə hamam adlanır. Köhnə hamamın tarixi təxminən 6 əsr bundan öncəyə gedib çıxır və bugün tamamilə yararsız vəziyyətdədir. Təzə hamam isə kənd içində məscidin yaxınlığında yerləşir. Bu hamam Hacı Əmrulla bəyin hamamı adlanır. Həmin hamamın isə yaşı təxminən 2 əsrdən çoxdur. Günbəz şəkilli bu hamam dövlət tərəfindən mühafizə edilir. Corat qəfsəbəsini Sumqayıtın qurur rəmzi, tarixinin, mövcudluğunun əsas dayağı hesab edirlər. Biz də çalışmalıyıq ki, bu cür qədim tarixə malik olan abidələrlə dolu məkanlarımızı göz bəbəyimizi kimi qoruyaq və təbliğ edək.